Hürmet vatandaşlarımızın ikincisi, mazlumundak Dalai Lama'nın yakın sevdişinin Kunming'ni mehbi ziyaret kılıp, Cüngu Kompartiyası'nın yukarı katlam rehberleri bilen uçuraşkallığı körüstüldü mazlumlu haber 12. ayının 8. günü Dovit Orbiti dilan kılın. Haber, mundak başlan. Hindistan metbuatları haber kılıp, Mundaq görsət, Dalai Lama'nın səbdəşi sərgərdan hükümətinin sabiq vəziri Sangdong Rinpoche. Birinci ayda Cungonu ziyaret qıldı. Azər Kunming'da peyda boldu. Tüvən moqamda, bək ihtiyatçallıq işidə Cungu alaqadar tərəblə bilən uçraşdı. Hindistanın sabiq əlçisi xalqara məsillən mütəxəssis Tobodan mundaq hesabladı. Bu haber, Cungo hükümeti olan Dalai Lama'nın münasibeti de nazik özgürüş 101 dağılığın. Bu fırsatın faydalanıp belki iki taraftan kaydedin söhbet başlaydı dağılığı nəksettirip bədi bu işlerdi. Yani bir haber, Dalai Lama'nın alaycı elçisi 11. ayının ahırda tuyuqsuz, tüven muqamda Cungo'nu ziyaret kıldı. Mavzuluk tor bilimi Ming Jing Hopei, yani Aynak Televiziyası'nın programı. 12. ayının 8. günü YouTube'da ilan kılın. Yani bir mavzu, Dalai Lama kişini hayran kaldırdığın derecede bayanat ilan kıldı. Cüngü kaydı mən. Mavzuluk haber 12. ayının 9. günü Dovit Orbiti ilan kılındı. Haber, mundaq başlandı. Tibet Sərgərdan hükümetinin 2 nəfər mühim məsulü 8-ci günü New York şəhərində 2018-ci illik Tibet Xənzu Birləşmə Bahar Bayramı ziyafəti qatnaşdı. Ula yana bir qətim Dalai Lama'nın Tibetə qayıtdığın ümid arzularını yetkizdi. Həm də Sərgərdan Tibetlə Cüngo qarışdırmaydı, Xənzuğa qarışdırmaydı, yarışıdı deydiğən uçur taqatdı. Universal mətbuatla 9-cu günü xəbər qılıb mündaq görsətdi. Hindistanın Daramsaladın Amerikayı ziyaret kəlgən Tibet Sərgərdan hükümetinin parlament başlığı Kembo Solang Dən Nirik ziyafət qatmışıb təbrik sözlü gəndi mündaq görsətdi. Dalai Lama'nın Tibet qayıtışı ümit barlığını, arzusu barlığını təkidləyməndi. O mündaq görsətdi. Yakında örmətlik Dalai Lama Daramsaladı mihmallah olan görüşkəndə Cüngo hükümeti qoşuladı qalıb olsa mən Tibetə qayıtı mən əmliyyəti bu arzu izcəl özgərməyəm. Beycing Dalai Lama olan aktiv alaqıda buldu. Dalai Lama'nın bu arzuları uzundun biri bari idi. Ötkəndi izcəl Beycing hükümeti tosqıllıq qılgan. Liki yakında aktiv signal tarqaldı. Hindistan ahbarat orqalları 12. ayının 4. günü xəbər qılıb, mündaq görsət. Dalai Lama 11. ayda alayda əlçiyi əvətib, Sərgərdan hükümətdən sabıq vəziri Sangdong Rinpoche Cüngüğü bölüb, Kunming şəhri də ziyarətli oldu.